Salam əziz müştərilər. Samsı rayonu Zabratpur qəsəbəsində 3.2 sotun içində 4 otaqlı tam təminli həyət evi satışa çıxıb. Çox gözəl həyəti var. Həyətində müxtəlif meyvə ağacları var. Qazı suyu, işığı var və daimidir. Hal-hazırda evdə yaşayış var. Qiyməti 65 min manatdır. Real alıcı olsa endirim olunacaq. Evin gözəl özəlliklərindən biri odur ki, evin ətrafına keçmək mümkündür. Kürsülü qoşadaşla tikilib. Daxil oluruq evin səsinə. İstilik sistemi kombidir. Bura qonaq otağıdır. Daxil oluruq mətbəxə. Qonaq otağı ilə mətbəx birbaşa həyətə baxır. Təkrar qeyd edirəm, qiyməti 65 min manatdır. Yəni alıcı olsa endirim olunacaq. Evin ümumi sahəsi 130 kvadratdır. Dörd otaqdan ibarətdir, kürsülü qoşadaşla tikilib.